Kütləsi 200 qram olan cisim 2 Newton qüvvənin təsiri altında hansısa təcili hərəkət edər. Təcili təyin etmək üçün Newtonun ikinci qanunundan istifadə edirik və kütlənin də qramı kiloqrama çevirib cavabın 10 metr bölək saniyə kvadrat, yəni C variantı olduğunu təyin edirik. Cismin koordinatın zamandan asılı qrafiki şəkildəki kimidir. Son koordinatın zamandan asılı tənliyini bizdən istəyir. Biz bilirik başlanğıc koordinat 0-dır və cisim OX istiqamətlə bərabər sürətlə hərəkət edir və tənlik bu şəkildə yazıb sürətin qiymətini birinci təyin edirik. İstənilən kiçik aralıqda da sürətin qiymətini tapsaq eyni qiymət alır. Çünki cisim bərabər sürətlə hərəkət edir və sonunda da sürətin qiymətini tapıb tənlikdə yerinə qoysaq cavabın B variantı olduğunu müəyyən edirik. Üfüqi səthdə cismə bir düz xətt üzrə 4 qüvvə təsir edir. Bir düz xətt üzrə eyni istiqamətə yönəlmiş qüvvələrin əvəzləyicini tapanda onlar toplanılır. Sağ tərəfdə 38, sol tərəfdə isə 47 Newtondur və ümumi əvəzləyici qüvvələr əks istiqamətə yönəldiyi üçün onlar çıxılır. Yekun əvəzləyici qüvvə 4 Newtona bərabər olur və sol tərəfdəki əvəzləyici qüvvə daha doğrusu qüvvə daha böyük olduğu üçün cisim sola doğru hərəkət edir. Yer səthinin ağırlıq qüvvəsi 160 Newton olan cismə ayda təsir edən ağırlıq qüvvəsini hesablayın. Biz buradan yerdə ağırlıq qüvvəsinin qiymətinə görə cismin kütləsini təyin edirik. Sonra ayda ağırlıq qüvvəsini təyin edirik və doğru cavabın A olduğunu müəyyənləşdiririk. Və yaxud da ki, belə deyə bilərik, J neçə dəfə azalıbsa, ağırlıq qüvvəsi də bir o qədər azalmış olacaq. Yəni, doğru cavabı ona görə də təyin etmiş ola bilərik. Doğru cavab A variantı. Sürtünmə misalının vahidi nədir? Sürtünmə misalının vahidi yoxdur. Doğru cavab B variantı olacaq. K cisiminin elə nəzərən sürətini istəyir. K-nın elə nəzərən sürətini təyin etdikdə cisimlər eyni istiqamətdə hərəkət edirsə, daha doğrusu L-in K-ya nəzərən sürətini istəyir. L-in sürətindən K-nın sürətini çıxmaq lazımdır. Tənliklər verilir, deyir görüş müddətini təyin edin. Görüş müddətini təyin etmək üçün koordinatları bərabərləşdirmək lazımdır. Bərabərləşdiririk. 2,5 saniyə olur. 2,5 saniyə olduğu üçün doğru cavab B variantı olacaq. Deməli, dartı qüvvəsi, sürtünmə qüvvəsi və əvəzləyici qüvvəni bizdən istəyirsə, Newtonun ikinci qanunu əvəzləyici qüvvə M-dir, dartı çıxılsın, sürtünmə olacaq və qiymətləri qoyub hesablasaq, təcilin 8 metr bölək saniyə kvadrat olduğunu müəyyənləşdiririk. Doğru cavab Y variantı olacaq. Sərtliyi məlum olan elastik cismə təsir edən elastik qüvvə F bərabərdir KX-a görə. K məlumdursa, tək xəttkeş bizə kifayətdir ki, biz elastik qüvvəni hesablaya bilərik. Adi şəkildə təsvir olunmuş 40 metr radius çeviri üzrə bərabər sürətlə hərəkət edərək A nöqtəsindən D nöqtəsinə gəlir. A-dan D-yə 15 saniyəyə gəlirsə, hər hissəyə 5 saniyə düşür. Çünki bərabər sürətlə hərəkətdir. Növbəti bu aralığa da 5 saniyə yazsaq, periodun 20 saniyə olduğunu müəyyənləşdiririk. Və xətt sürətin 2 pi bölək T düsturundan istifadə edib xətt sürətin 12 qiymətini alırıq. Doğru cavab D variantı olacaq. Sərtlik məlumdur. Elastik qüvvənin düsturuna görə F bərabərdir KX-dan, X bərabər olacaq, F bölünsün K, o da eləyəcək 18 mm. Üfüqi sürtünməsi səth üzərinə cisim F qüvvəsinin təsiri altında 20 metr yol gedir. Bu qüvvənin gördüyü işi hesablayaq. Ümumi işin ifadəsi Fs kosinus alfadır və F 40, S 20, kosinus 60 dərəcə 0,5 aldığı üçün doğru cavabımız 400 jol, yəni D variantı olacaq. Watt bölünsün jol. Watt bölünsün jolu təyin eləyək. Watt bərabərdir jol bölünsün saniyə. Jol bölünsün saniyə. Məxrəcdə bir də jol olduğu üçün burada olacaq 1 bölünsün saniyə. Yəni tezliyin vahidi olacaq. Doğru cavab D variantı olacaq. İşin görülmə yeyini xarakterizə edən kəmiyyət güc adlanır. Doğru cavab B variantı. Sürtünmə misalı 0,6 olan mü bərabərdir. 0,6 olan üfüqi səth üzərində 3 kiloqram kütləli M bərabərdir. 3 kiloqram kütləli cisim şəkildəki kimi cismə şəkildəki kimi 12 Newton qüvvə təsiridir. F bərabərdir 12 Newton qüvvə təsiridir. Bu qüvvənin təsiri altında cisim necə hərəkət edər? Bunun necə hərəkət etdiyini müəyyənləşdirmək üçün biz sürtünmə qüvvəsini hesablamalıyıq. Sürtünmə qüvvəsi mü M J düsturundan hesablanır. Mü 0,6, M 3, J də 10'dur. 10'dan getdi. Sürtünmə qüvvəsi olur 18 Newton. Biz görürük ki, burada sürtünmə qüvvəsi dartı qüvvəsindən böyükdür. Sürtünmə qüvvəsi dartı qüvvəsindən böyük olarsa cisim bərabər yavaşlayan hərəkət edəcək. Doğru cavab C variantı olacaq. Kütləsi 300 qram olan M bərabərdir 0,3 kiloqram olan cisim şaquli yuxarı yönəlmiş təcillə hərəkət etdirilir. Təcil yuxarı yönəlir, onun da qiymətini verib 2.
Cismin çəkisini hesablayaq. P bərabər olur, M vurulsun, J üstə gələk A. O da bərabər olacaq 0,3 vurulsun 12. O da eləyəcək 3,6 Newton. Doğru cavab D variantı. Cismin sürətinin modulunun zamandan asılı qrafiki verilmişdir. Cismin təcilinin modulunu hesablayın. Sürətin modulunun zamandan asılı qrafiki verilirsə, təcili təyin edəndə A nəyə bərabərdir? Bizə delta V bölünsün T-yə. Biz buradan həmişə bu formada eləyirik. Burada delta V-dir, burada T-dir. Delta V-nin T-yə nisbəti bucağın tangensini bizə verəcək. Tangens 30 dərəcə. Tangens 30 dərəcə bizə verir sinus 30 bölək kosinus 30 dərəcə. O da bərabərdir. Sinus 30 dərəcədə alır 2də 1. Kosinus 30 dərəcə alır. Kök altda 3 bölək 2. 2'lər ixtisar gedir. Məxrəzi irrasionaldan qurtarsaq kök altında 3 bölünsün 3 olacaq. Doğru cavab olacaq C variantı. Çəkisi 500 Newtonla cisim üfüqi səthdə paralel 200 Newton qüvvənin təsiri altında P bərabərdir. 500 Newton paralel 200 Newton qüvvənin təsiri altında bərabər sürətlə hərəkət edir. Sürtünmə misalını hesablayın. Deməli, üfüqi səth üzərindəki cisimdir. Çəkisi 500 Newtondur və 200 Newton qüvvə təsir göstərir. Dartı qüvvəsi 200 Newtondur və bərabər sürətlə hərəkət edirsə, sürtünmə qüvvəsi dartıya bərabərdir. F dartı bərabərdir. F sürtünmə o da bərabərdir 200 Newtona. Və buradan da mühünü təyin etsək, F sürtünməni bölərik çəkiyə. Yəni 200-ü bölərik 500-ə. Eləyəcək 0,4. Doğru cavab B variantı. Vektorial fiziki kəmiyyətin vahidi. Newton bölək metr sərtliyin vahidi skalyardır. Kilogram bölək metrin kubu sıxlığın vahidi skalyardır. Joule enerjinin vahidi skalyardır. Saniyə zaman vahidi skalyardır. Yəni kilogram metr bölək saniyə qədər qüvvənin, çəkinin vahididir, vektorialdır. Doğru cavab C variantı. 7000 kilogram bölək metrin kubunu qram bölünsün kub santimetrin çevirmək üçün minə bölmək lazım. 7800-ü minə böləndə eləyir 7,8. Doğru cavab B variantı. Sabit qüvvənin təsiri ilə müxtəlif kütləli cisimlərin aldığı təcilin onların kütləsinə asılı qrafiki verilmişdir. Qüvvənin qiymətini hesablayın. Newton 2-ci qanuna görə F bərabərdir MA, M4, A da 10 olanda, M10, A4 olanda qüvvə 40 Newtona bərabər olacaq. Fərqi yoxdur. İstənilən halda doğru cavab alınır. Doğru cavab B variantı. Saatın 3 cm uzunluğu dəqiqə qrəbinin uc nöqtəsinin 30 dəqiqə ərzində yer dəyişməsi modulunu hesablayın. 30 dəqiqə ərzində yer dəyişmə modulunu hesablasaq, dəqiqə qrəbinin biz bilirik ki, periodu 1 saat, yəni 60 dəqiqədir. 30 dəqiqədə yarım dövr deməkdir. Yarım dövrdə də yer dəyişmə bərabərdir 2R. O da eləyəcək 2 vurulsun 3. O da eləyəcək 6 santimetr. Doğru cavab D variantı. İki cisim arasındakı məsafəni 3 dəfə artan zaman onlar arasındakı gravitasiya qüvvəsi neçə dəfə azalar? Biz bilirik ki, ümumdünya cazibə qanununa görə gravitasiya qüvvəsi J, M1, M2 bölək R kvadratdan təyin olur. Məsafənin kvadratları tərs mütəsibdir. 3 dəfə artan zaman 9 dəfə azalacaq. Doğru cavab 9 olacaq. Dəqiqə qrəbi 1 tam dövr edəndə saniyə qrəbi neçə dövr edəcək? Dəqiqə qrəbin periodu 1 saat. Yəni 60 dəqiqədir. Saniyə qrəbin periodu isə T dəqiqə, T saniyə. Saniyə qrəbin periodu isə 1 dəqiqədir. 1 dəqiqədir. Deməli, bu 1 tam dövr edəndə saniyə qrəbi 60 dövr eləyəcək. Doğru cavab 60 olacaq. Kilovat saatı joula çevirmək 0,04 kilovat kilojoula çevirdiyi üçün kilonu çevirməyə ehtiyac yoxdur. Vuraq saatdakı 3006 yazıram kilovat. Vuraq bir saatda 3600 saniyədir. Saniyə. Watt saniyə joulu verir, kiloda qalır yerinə. 2-0 burada apardı. 6-4'üm 24, 12, 144 joula bərabər olacaq. Doğru cavab olacaq 144. Qüvvə üçün doğru ifadələri seçin. Skalyar kəmiyyətdir, xeyr. Beslə vahidi Newtondur, doğrudur. Vektorial kəmiyyətdir, doğrudur. Doğru cavab 2, 3 olacaq. Kəmiyyətlər üçün uyğunluğu müəyyən edin. Ağırlıq qüvvəsi yerin cisimlərə cəzb etmə qüvvəsidir, doğrudur. Deformasiya nəticəsində yaranan elastik qüvvədir, A bura uyğundur. Bir cisim digər cisim üzərində hərəkəti zamanı toxumalar səthlər arasında yaranır. Sürtünmə qüvvəsidir, doğrudur. Müəyyənci düsturla hesablanır, bu da sürtünmə qüvvəsidir, doğrudur. Kx düsturla hesablanır, bu elastik qüvvədir, doğrudur.
Kütləsi 300 qram olan M bərabərdir 0,3 kiloqram olan cisim üfüqi səthi üzərində sükunətdədir. Cismin dayağa göstərdiyi reaksiya qüvvəsini hesablayın. Düsturları yazaraq reaksiya qüvvəsi çəkiyə bərabərdir, o da bərabərdir mg'yə sükunətdə olduğu üçün o da olacaq 0,3 vurulsun 10 eləyəcək 3 newton. Doğru cavab olacaq 3 newton. V bərabərdir 5T üstəgələk 2 şəklində ifadə edilmiş və düz xətlə hərəkət edən cisim başlanğıc sürətini və hərəkət təcilini sürət düsturuna yazaraq təyin edir. Təcilli hərəkətdə sürət düsturu V0 üstəgələk AT-dir və bu formaya da biz baxsaq, bunu belə yazsaq eləyir 2 üstəgələk 5T, yəni başlanğıc sürət 2, təcil isə 5-ə bərabərdir. Doğru cavab bu şəkildə təyin olunacaq. Kütləsi 500 qramdır, yəni 0,5 kiloqramdır olan cisim 3 metr bölək təcillə aşağı endirilir, aşağı yönəlmiş təcillə endirilir. Gərilmə qüvvəsini hesablayın. Gərilmə qüvvəsi həmişə çəkiyə bərabər olur, o da olur M vurulsun, J çıxılsın A-ya. Yəni 0,5 vurulsun, ondan da 3 çıxanda 7 eləyəcək 3,5 newton.